Erməni ordusunun iki muzlusu itkin düşdü. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Ötən gün şiddətli qar fırtınası səbəbindən Ermənistan ordusunun iki muzlu əskəri itkin düşüb. Axaraz erməni mediasına istinadla xəbər verir ki, artıq axtarış işlərinə başlanılıb. Qeyd edək ki, bundan öncə Telegram kanallarında erməni əskərlərin ötən gün saat 15:00-da Cermuqdakı hərbi hissədən itkin düşdüklərini bildirilmişdi. Qeyd olunurdu ki, əvvəllər Kəlbəcərdə yerləşən, indi isə Cermuqa dislokasiya olunan hərbi hissənin əskərləri Karen Şahnazaryan və Agasi Avanisyan itkin düşüb. Təbrizdə bayrağımız, çox sayda polis cəlb olundu. Təbrizin məşhur Şahgölü parkında Azərbaycan bayrağı rənglərinə boyanmış qayıq çaxnaşmaya səbəb olub. Axar Az Telegrafkomu istinadən xəbər verir ki, Təbriz prokurorluğunun göstərişi ilə parka çox sayda polis qüvvəsi cəlb edilib. Hadisə martın 20-sində günorta saatlarında olub. İçi güllərlə bəzədilmiş üç rəngli qayığın fotoları Azərbaycanlı sosial şəbəkə istifadəçiləri tərəfindən maraqla qarşılanıb. İranın Təbrizdəki regional icra strukturları və prokurorluğunun göstərişi ilə qayığın boyası sökülüb. Park işçilərindən bir neçəsi məsələ ilə bağlı dindirilib. Paşinyanın Bakı ilə bağlı planı nədir? Tevanyan açıqladı. Nikol Paşinyanın apardığı təbliğatın əsas məqsədi budur ki, müstəqillik illərində normal ölkə qura bilməmişik, səhvən Türkiyə və Azərbaycanla düşmən olmuşuq. Axar Az Telegrafkomu istinadən xəbər verir ki, bunu erməni politoloq Andranik Tevanyan deyib. O, Paşinyanın Azərbaycanın düşmən olmadığını Ermənistan cəmiyyətinin şüuruna yeritməyə çalışdığını bildirib. Nikol Paşinyan artıq seçki kampaniyasına başlayıb. Çantasını Çinlə taxıb türklərin maraqlarını təbliğ edir. Paşinyanın fikrincə yalnız türk dünyasını sünnik dəhlizi ilə təmin edərək inkişaf edə və yaxşı yaşaya biləcəyik. Bütün təbliğatını da bu yöndə qurub. Onun sözlərinə görə nə qədər qəribə də olsa Ermənistanda Paşinyanın sözlərinə inanan kifayət qədər insan var. Başqa sözlə, Türkiyə və Azərbaycan artıq daxili siyasi proseslərimizdə fəal iştirak edəcək, onları təbliğ edən partiyalara və alqışlayan erməni auditoriyasına sahib olacaqlar. Yeri gəlmişkən Nikol dünən hansı yolu seçdiyini açıqladı. Keçmiş liderini dinləməyəcəyini və qaçmayacağını söylədi. Kütləyə özünü sevdirən və onu sevindirən açıqlamalar verdi öləcəyini, amma hakimiyyətdən əl çəkməyəcəyini dedi. Ermənistanın müxalifət fəalı Paşinyanı təhqir etdi. Hər dəfə bu dəlinin. Ermənistanın müxalif fəallarından biri Vətənin Qurtuluşu üzrə hərəkatın koordinatoru İşxan Saqatelyan ölkənin başnaziri Nikol Paşinyanı növbəti dəfə təhqir edib. Bu barədə Yerevan Today istinadən xəbər verir. Saqatelyan iddia edib ki, başnazir daha çox insanları aldatmaq və çaşdırmaq üçün yeni daha böyük axmaqlıqlar uydurmağa başlayıb. Güman edirəm ki, hər dəfə bu dəlinin yalanını və ağılsızlıqlarını şərh etməyə ehtiyac yoxdur. O, daha çox insanları aldatmaq və dolaşdırmaq üçün yenilərini daha böyük ağılsızlıqları uydurmağa başladı. Nəticədə bugünə qədər aldanmış hər kəs məyus olacaq və pislik nəhayət məhv olacaq deyə İşxan Saqatelyan özünün Facebookdakı səhifəsində başnazir Nikol Paşinyanın seçki qabağı çıxışını şərh edərkən yazıb. Qeyd edək ki, İşxan Saqatelyan habelə digər müxalif fəallar daha əvvəldə Paşinyanı aşağılayaraq onu ölkənin baş satqını adlandırıblar. Zərbə endirək, bütün ordunu məhv edək Şirinovski. Yaxın gələcəkdə Donbasda təxribatın baş verməsi mümkündür. Axaraz xəbər verir ki, bunu Rusiya Liberal Demokrat Partiyasının lideri Vladimir Şirinovski deyib. Şirinovski Donbasdan təxribat gözləməmək üçün Ukraynanın bütün silahlı qüvvələrini son əskər və zabitinə qədər partlatmağı təklif edib. Ukraynaya zərbə müharibə elan edilmədən olmalıdır. Biden bunun fərqindədir, İrəvanı təzyiq edə bilər. ABŞ İrəvanı minalanmış ərazilərin xəritəsinin Azərbaycana təhvil verməsi üçün təzyiq edə bilər. Axaraz xəbər verir ki, bunu AR-24-ün nə baş verir. Birləşində ABŞ Prezidenti Joe Bidenin Prezident İlham Əliyevə göndərdiyi məktubu şərh edən politoloq Şəbnəm Həsənova qeyd edib. O bildirib ki, Joe Biden Azərbaycanın münasibətində sələfindən fərqli mövqe nümayiş etdirmir. Azərbaycanla ABŞ arasında münasibətlər yüksələn xətlə inkişafı davam edir. Sözü gedən məktub əslində Bidenin bu istiqamətdə olan arzusunu özündə ehtiva edir. Azərbaycan özü də Bidenin sələfinin dövründəki Azərbaycan deyil. Müharibə zamanı ABŞ kivləri də qeyd edirdi ki, onların başlı seçki prosesinə qarışdığı müddət ərzində Azərbaycan Cənubi Qafqazda öz reallığını yaradır və ərazi bütövlüyünü bərpa edir. Təbii ki, Biden də yeni yaranmış geosiyasi reallığın fərqindədir. Bundan başqa ABŞ prezidenti Azərbaycanla Ermənistan arasında barışığın təşkil olunması istiqamətində öz töhfəsini verə biləcəyini qeyd edir. Azad olunan ərazilərdə bərpa quruculuq işlərinə başlasaq da ərazilərin minalarla doldurulması bizə mane olur. Düşünürəm ki, bizə minalanmış ərazilərin xəritəsini vermədiyi üçün ABŞ-ın İrəvana bu istiqamətdə təzyiqi ola bilər. Çünki ABŞ yeni yaranan reallığı qəbul edir və bu məktubda onun sərgilədiyi mövqe 9 noyabr 2020-ci bəyanatı ilə üst-üstə düşür. ABŞ-la Azərbaycan arasında təhlükəsizlik baxımından böyük əməkdaşlıq mövcud olduğunu qeyd edən politoloq onu da bildirib ki, ABŞ Xəzər dənizində enerji imkanlarının inkişaf etdirilməsində son dərəcə maraqlıdır. Paşinyan yenidən baş nazir postuna namizəd olacaq. Ermənistanda hakim partiyanın erkən seçkilərdə baş nazir postuna namizədi Nikol Paşinyan olacaq.
Pravda az xəbər verir ki, bu barədə Ermənistanın Ədliyyə Naziri Rüstəm Badasyan parlamentdə jurnalistlərə açıqlamasında bildirib. Düşünürəm ki, sualın cavabı aydındır. Heç bir müzakirəyə qatılmadım və idarə heyətinin üzvü deyiləm, amma cavab aydındır deyə o qeyd edib. Onun sözlərinə görə hər şey vətəndaşların seçimindən asılı olacaq, belə ki, hakimiyyət onlara bu fürsəti tanımalıdır. Xatırladaq ki, Ermənistanın parlament qüvvələrinin və siyasi partiyalarının konsensusundan sonra ölkədə iyunun 20-sində növbədənkənar parlament seçkiləri keçiriləcək. Putin orduya inanılmaz əmr verdi, dəhşət eləyir müharibə. Qara dənizdə gərgin anlar yaşanır. ABŞ-a məxsus hərbi gəmilər Türkiyənin də aralarında olduğu 14 ölkə ilə birgə NATO təlimlərində iştirak etmək üçün Rumıniya sahillərinə gəlib. Bildirilir ki, ABŞ-ın raketlərlə təchiz olunmuş döyüş gəmisini bölgəyə göndərməsi Moskvanı qəzəbləndirib. RİA Novosti agentliyinin məlumatına görə Rusiya bölgədəki bütün sualtı qayıqları əraziyə cəlb edib. Rusiyalı komandanlar prezident Vladimir Putinin həmləsini bənzəri görülməmiş sözləri ifadə edib. Donanma komandiri admiral Igor Osipovun sözlərinə görə Qara dəniz donanmasında bütün sualtı qayıqlara bazadan ayrılmaq əmri verilib. Donanma kapitanı Anatoli Varoçki isə bildirib ki, indiyə qədər belə iri miqyaslı hərəkətlilik yaşanmayıb. Bu ərazilərdə 5 dərəcə şaxta olacaq proqnoz. Martın 23-də Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Milli Hidrometeorologiya Xidmətindən Oxu24.com-a verilən məlumata görə sabah səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim cənub-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 5-7 dərəcə isti, gündüz 13-17 dərəcə isti, Bakıda gecə 5-7 dərəcə isti, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunundan 753 mm civə sütununa inəcək, nisbi rütubət gecə 70-80%, gündüz 50-55% olacaq. Martın 23-də Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gecə və axşam bəzi yerlərdə yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq. Cənub-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 4-8 dərəcə isti, gündüz 15-20 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 5-8 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnozu əsasən martın 23-də Abşeron yarımadasında mülayim gilavar küləyinin arabir gücləniləcəyi gözlənilir ki, bu da bəzi meteo əsas insanlarda narahatlıq hissi yarada bilər. Paşinyanın tərəfdarları İslamı qəbul etməyə hazırdır sensasiya. Ermənistan baş naziri Nikol Paşinyanın tərəfdarlarını 3 kateqoriyaya bölmək olar. Pravda az xəbər verir ki, bunu çiçəklənən Ermənistan partiyasından olan deputat Nayirə Zohrabyan Facebook hesabında yazıb. Paşinyanı xəyanətkar adlandıran deputat xalqı bunu başa düşməməkdə günahlandırmamağa çağırıb. Birinci kateqoriyaya inciklər aiddir. Onlar əvvəlkilər qayıtmasın deyə İslamı qəbul etməyə də hazırdılar. İkincilər üçün türklərlə sərfəli ticarət Qarabağdan və həlak olanların qanından vacibdir. Üçüncü qrup insanlar isə sabah dövlətçiliyimizi itirəcəyimizi anlamırlar. Əliyevin bu hərəkəti İrəvanı yaxıb yandırdı sabiq səfir. Cənab Prezident İlham Əliyevin cıdır düzündə yandırdığı Novruz tonqalı təkcə Azərbaycan xalqının deyil, bütövlükdə Türk dünyasının içini isitsə də İrəvanı yaxıb yandırdı. Axaraz moderator Azı istinadən xəbər verir ki, bunu Türkiyənin Azərbaycandakı sabiq səfiri Hulusi Kılıç deyib. O bildirib ki, 30 ildən sonra nəhayət Azərbaycan xalqı işğaldan azad edilmiş torpaqlarda can rahatlığı, könül xoşluğu ilə qalib və qürurlu bir toplum olaraq Novruz tonqalları yandırdı. Novruzun bir başqa təntənə ilə keçirildiyini özüm Bakıda səfir olduğum dönəmlərdə bir daha şahidlik etdim. Ancaq hər zaman gözlərdə kədər gördüm, üzlərdə niskil gördüm, Qarabağın işğalda qalması bu gözəl bayramı coşku ilə qeyd etməyə imkan vermədi. Prezident İlham Əliyevin cıdır düzündəki çıxışı isə çox mənalı idi və qəlblərin dərinliyinə işlədi. Xüsusilə onun Allah Azərbaycan xalqının dualarını eşitdi kəlməsi boynuma alıram ki, məni bərk kövrətdi. Bəli, gerçəkdən aləmlərin Rəbbi belə bir haqsızlığı qəbul etməzdi və çox şükürlər olsun ki, 30 ildən sonra Türk dünyasına belə bir qələbə bəxş etdi. Təbii ki, dövlət xadimlərinin cəsarətli qərarları igid oğullarımızın misilsiz rəşadəti öz yerində və onların haqqına girmək böyük günah olardı. Amma uca Allahın qüdrəti və Azərbaycan xalqının haqlı mücadiləsini İlham Əliyevin təbirincə desək eşitməsi bu problemin çözülməsində həlledici amil oldu. Can Azərbaycanın Novruz bayramını təbrik edirəm, süfrələrinizdən ruzi bərəkət əskik olmasın, hər zaman qələbə ovqatında olasınız. Allahdan təmənnam oldu ki, ən qısa zamanda işğaldan azad olunan torpaqlarda həyat qaynasın və qardaş-bacılarımız öz ata-baba yurdlarında doğma evişiklərində bayramlarını qeyd etsinlər. Azərbaycan xalqının bu bayramından Türkiyədəki 82 milyonluq qardaş-bacılarınıza da çoxluca pay düşür və bizlər də sizin bu sevincinizə şərik olmaqla özümüzü bəxtiyar hesab edirik. Allah qiyamətə qədər bu qardaşlığın daha da möhkəmlənməsinə yardım etsin və inşallah bu birliyə heç zaman zaval gəlməyəcək.